Salam əziz izleyiciler. Bugün daha uğurlu bir nəticəmi sizinle paylaşmak istəyirəm. Tural bizə müraciət edəndə hər iki gözündə yüksək dərəcəli miyop astigmat var idi. Əməliyyatdan sonra hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinle paylaşacaq. Salam dostlar. Mən dünən Gülşən xanımın qəbulunda olmuşam. Gülşən xanım mənim gözlərimi əməliyyat edib. 8 ildir eynək taxırdım. Sizə də tövsiyə edirəm. Gələsiz Gülşən xanımın yanına sizin gözlərinizi əməliyyat eləyə. Eynəkdən tam azad olasınız. Çox sağ olun, minnətdaram sizə hər şey görəm.